Buyurun Aybeniz. Bir de teşekkür ederim Yegane Hanım. Size çok çok teşekkür ederim. Bir de burada iştirak eden hanımlara, beylere çok teşekkür ederim ki güzel kıymetli zamanlarını ayırdılar. Burada iştirak edirler. Ve öz eneneme sadık kalırım. Rəbbimə şükür ederim ki bu güzel günü mənə nəsib edib. Ve dilimizde şükür, teşekkür oldu deyip təlimə başlamak istəyirəm. Siz de qeyd etdiyiniz kimi bizim təlimlər ödənişlidir. İlk önce onu deyim ki, yəni ödənişli təlimlerden çox insan istifadə edə bilmirlər ve belə bir qərara geldik ki, bu günleri bir təlimi ödənişsiz etməklə insanlara psixotiplər haqqında məlumat verək ve niyə görə psixotipləri bilməliyik, bu bizim hayatımıza necə bir təsir edəcək ve məhz niyə psixotipləri biləndən sonra insanın hayatında bir rahatlanma, yani insanlarla davranışında bir irəliləyiş olur. Bunlar hakkında danışacağız. Bu yine qeyd etdiyim kimi ödənişli təlimlerden, webinarlardan insanlar çok istifadə edə bilmir. Kısa az müddətdə tanış olduğum Yeganə Hanım ve Dəniz Akademiyası belə ödənişsiz webinar, simpoziumlar, təlimler koyur. Elbette bir söz var, biraz kobud olacak. İnsanda bilik kaldıkça iyilenir, ama onu etrafa yaydıkça sanki bir güneşin şuaları kimi insanları isidir ve sen çok hoşbaxt olursan. Bu yolda Yegane Hanım Deniz Akademisi çok güzel işler görür. Onlara teşekkür ederim. Yolları açık olsun ve her zaman bu ödenişsiz təlimlerde, simpozyumlarda, webinarlarda seve seve iştirak edeceğim. Çünkü cemiyetin mariflenmesi bizim özümüzü değirdi. Güzel bir cemiyette yaşamak elbette ki her bir insan isteyer. İndi geçim təlimlere. İlk onu qeyd edək ki, Hipokrat'ın dövründən indiyene ki, insanların karakterini, insanların üzerinde təcrübeler aparılır ve bilir ki, temperamente göre insanları xolerik, sangvinik, melankolik, flegmatik kimi tiplere bölürler. Sonralar Kretschmann, Sheldon, beden kuruluşuna göre astenikler, atletikler, pikniklere bölmüşler insanları. Astenikler uca boy, hündür uca boy ve arıq insanları adlandırırlar. Atletikler güzel beden kuruluşuna malik insanları adlandırırlar. Piknikler ise adından göründüğü kimi, yani yemeği hoşlayan insanlar olacak ve bunlar balaca boy, biraz dolu kök insanlara aid edirlər. Bundan başka Viktor Panamarenko praktiki karakterologiyanı vermiştir ve profiling sisteminde de insanları karakterize etmeyi tanımak için insan psixotiplerinden çok istifade edirlər. Bizim hayatımızda indi mən bir neçə sualları burada səsləndirəcəm ve inanırım ki, bu sualların əksəriyyətini burada iştirak edən insanlar ya özleri deyib öz-özünə ya da kənardan eşidiblər. Elə kiçik yaşlardan biz bir ailədə böyüdükdə və biz böyüdükdən sonra belə bir cümləni bəlkə özümüz işlətmişik və ya kənardan işlədən bir insanda eşitmişik. Mən bacımla elə uşaqlıqdan anlaşmırdım. Böyüdük, ailə də qurduq. Yenə anlaşılmazlıqlar var aramızda, amma qardaşımla uşaqlıqda da anlaşırdım və böyüyəndən sonra da eyni formada davam edir. Bunun səbəbi nədir? Və yaxud mənim hansısa bir hərəkətim uşaq vaxtı da, indi də atama qıcıq yaradır, amma anam da qıcıq yaratmır. Və el arasında evlərdə belə bir misal da var. Sən atana oxşamırsan, atanın xarakterindəsən, ya sən anan, nənən xarakterindəsən və bir övladın bir hərəkəti atada qıcıq yaratdıqda anada, amma bəzən yaratmır. Və yaxud məktəbdə uşaqlar arası dostluq olanda ya institut illərində ya iş yerində belə bir cümlə də işlədirlər ki, mənim məsələn dostum ya rəfiqəm elə gözəl insandır, elə yaxşı insandır, amma tez unudurdu. Mən etdiyim yaxşılıq elə bil ki, ona etməmişəm heç. Onu xatırlamır da, bir demir ki, sən mənə filan günü filan yerdə belə yaxşılıq etmişdin. Və yaxud belə bir misal çəkək. Qızlar arasında çox olur, bir yere gedərkən deyirlər ki, sən yolu gedərkən mütləq mənə toxunmalısan da, qıcıq yaradırsan, toxunma. Elə insanlar var ki, yol gedərkən kiminlə gedərkən mütləq yanında gedənə toxunmalıdır. Başqa bir misal çəkək, mən
Gəlin qaynana söhbətində də bunu dedim. Yəni ki, qıcıq verir bilər hərəkəti. Amma o insanı dindirəndə deyir ki, axı mən ona pis bir rəftar eləmədim, amma onda qıcıq yarandı mənə qarşı. Bir də kiçik bir misal çəkeyim. Məsəl üçün çox bacarıqlı, yaxşı bir biliyə malik bir insan öz dostuna eyni bir işə qəbuluna gedir. Dostu ondan biraz birlikdə az olur, biliyi az olur və işe onu götürürler. Çok biliyor olanı götürmürler ve hamısı deyir ki, mesela çünkü bizde var da dayısı var, arkasında olan var ama bazen de bu işte o götürseler de o çok bilmişi tez de çıkardılar onun işten ki sen axı bu işin öhdəsindən gələ bilmirsən. Bilirsiniz bu onun xarakterindən irəli gəlir. Bir misal çəkeyim. Xarici filmlerde buna tez-tez rast gəlinir. İnsanı işe götürərkən, qəbul edərkən müəyyən insanlar onu qəbul edir və dindirirlər və yuxarıda kamera olur mütləq baxış. Onu kənardan, o insanı görməyə kənardan baxış olur və heç bəzən də kinoda görür ki, heç ümidi olmayan bir insanı işe götürürlər ki, yəni heç inanmırdım ki, bu işe götürərlər. Və o kamera arxasında oturan insan onun bədən dilini, onun xarakterini, psixotipini aydınlaşdırır və bu işe uyğun olub olmadığını müəyyənləşdirir. Və o insanlar ki, psixotipləri bilirlər, onlar işe qəbulun zamanı gedəndə işe, onlar həmin o psixotip kimi özlərini apara bilirlər. Bir növ maskalanırlar. Və iş prosesində işe qəbul olandan sonra da o psixotip kimi iş prosesində özlərini aparırlar və gözəl nailiyyətlər əldə edirlər. İşdən kənarda isə öz xarakteri psixotipini yaşayırlar. İndi mən psixotiplər haqqında danışdıqca qısa-qısa sizə aydın olacaq ki, bu nə cür olur. Bu psixotiplər 8 psixotipdir. Bunlar bir çoxlarınıza məlumdur. Məlum olmayanlar üçün də burada mən təkrarən deyəcəm hansılardır. Deməli, steroid, şizoid, epileptoid, emotiv, paranoyal, depresiv kədər, həyəcanlı. 8 psixotip var. Bu psixotiplərə genetik, biogenetik və sosial faktorlar əsasında formalaşır. Uşaq ana bətində və genetik, onun əvvəldən qeyd etdim ki, genetik psixotip ikisidir. İki psixotip, şizoid və epileptoid genetik psixotip. Qalanları genetik deyil. Və formalaşır, biogenetik formada formalaşır. Bu uşaq 9 ay ana bətində formalaşır və 3 ay sonra tam formalaşır. Yani dominant karakter alır. Bir psixotip. İnsanda dominant karakter alan bir psixotip ömürlük oyunundan gelir ve bu değişmiyor. Kimse dese ki, size ki, ben senin psixotipini değişebileceğim. Yok. Böyle bir forma yoktu. İnsanın psixotipini değişme mümkün değil. Yani ama onu müəyyən çerçeveye salmak, forma salmak olur ama değişme olmaz. Ve bu psixotipler, dominant psixotipi olduqdan sonra ailə, cəmiyyət, məktəb, iş yeri, onun ətrafında olan insanlar o psixotipə də başqa cür təsirlər olur və formalaşmasında rol oynayır. Bir insan, mən bu psixotipləri öyrənərkən bir xarşı da çıxın, belə bir cümlə ilə razı deyiləm ki, insan bir biliyə nail olur, bir biliyi öyrənir, amma onun üzərində işləmir. Çünki onu formalaşdırmır, başqa cür təhlil etmir. Ancaq kitabda oxuduğu kimi eyni bir formada təhlil edir. Mən bu psixotipləri öyrənərkən daha hansı asan yollarla insanlara öyrətmək yollarını da özüm üçün proqramlaşdırdım. Və bir psixotip doğulan insan, bir psixotipindən doğulan insan dominant psixotipi və ətraf mühitin onu formalaşmasında iki psixotip de ona təsir edir və bu psixotipləri özündə cəmləşdirir. Amma o dominant psixotipi o həmişə özünü biruzə verir. Bu həyatımızda bir də psixotiplərdə biraz çətinlik insanların, indi mən təlimdə de deyirəm, çətin olur bu gizli psixotipləri təyin etmək. Çünki gizli psixotiplər aşkar etmək həqiqətən bəzən mənim üçün də çətin olur. Amma bir müddətdən sonra
O insan hansısa bir hərəkətində, davranışında bu psixotipi mütləq bildirir. Yəni mən artıq o qədər analiz etmişəm ki, artıq süfrədə oturduqda ilk dəfə gördüyüm insanı da sərbəst xarakter tipini deyə bilirəm. Çətinlik olanda çox gizli olan psixotipdə olur. İndi bu psixotiplər haqqında kiçik bir analiz kimi de belə danışım sizə. Birinci danışaq steroid xarakter psixotipi haqqında. Steroid psixotipi şov, belə qısa bildiyim şov, diqqət mərkəzində olan bir insanlardır. Steroid psixotipi bəzən, bir onu da deyim ki sizə, hər bir psixotipin müsbət və mənfi xüsusiyyətləri var. Yəni bir tutaq ki, mənə desəz ki, Aybəniz xanım, hansı psixotip yaxşıdır? Bütün psixotiplər yaxşıdır. Yəni onların pis, tam bu pis psixotipdir. Bu tam yaxşı psixotipdir. Elə bir şey yoxdur. Hər bir psixotipin yaxşı cəhətləri də var, pis cəhətləri də var. Və bu biz öz psixotipimizi öyrəndikdən sonra bizim hansı mənfi xüsusiyyətlər var və kimlərdir, ətrafda necə qıcıq yaradırsa, biz onları artıq necə deyim, özümüzdə təlim edirik, öyrənirik. Və ətrafla münasibətdə, rəftarda qıcıq yaradacaq xarakterimizdə, o psixotipimizdə qıcıq yaradan hərəkətləri etmirik. Və artıq baxıb görürük ki, ətrafda olan insanlar, onların da xarakter tipini bildikdən sonra baxıb görürük ki, artıq münasibət değişir, rəftar değişir. Yəni mən necə deyirlər, həmişə səninlə pis münasibətdə olan bir insan artıq səni başa düşür və səninlə gözəl rəftar edir. Birinci psixotip steroid haqqında. Steroid dediğim kimi diqqət mərkəzində olan bir insandır. Şov. Bu insanlar, düzün desəm mən steroid psixotipini qadınlara yaraşdıram, kişilərə yaraşmır. Yəni geyimə üstünlük verən insanlardır. Və bunu deyərsiniz ki, Aybəniz xan, ər gözəl geyinənə psixotip demək olur. Yox, steroid psixotipi demək olur. Yox, bu belə deyil. Mən yəni çalışacağım kısa hamısına məlumat verim. Bu böyük bir mövzudur və orada mən təlimimdə də xırda detallarla başa salıram ki, yəni təkcə bir geyimlə yox da onun xırdalıqları var ki, bu steroid tipini ne cür tanımalılar. Çox diqqət, əsas onların bir xarakteri var, çox diqqət mərkəzində olmağı xoşlayırlar. Mən bir-bir xırda-xırda bütün psixotiplər haqqında məlumat verim, sonra onların bir-birinin rəftarını deyəcəm, onda sizə aydınlıq gələcək. Şizoid çərçivədə qadağa da qoyulan belə sevmirlər bu tiplər şizoidlər. Şizoidlərə alimlər ən çox oxumağı sevən bir insanlardır. Və sonra epileptoid mən deyərdim ki, əsgər ruhlu. Yəni onların bir qəti davranışlar olur, ciddi davranışlar olur epileptoid. Epileptoid xarakterini məsələn mən qadınlara yaraşdırmıram. Sonra gəlir paranoyal. Paranoyal da güclü xarakterə malikdir, liderdir paranoyal. Ən güclü liderlər paranoyal olur, yəni məqsədlərinə nail olublar. Ən güclü paranoyal çəkə bilərəm, misal Stalini. Sonra emotiv, deyərsiniz ki, sevdiyiniz xarakter tipi. Kişilərə emotiv xarakter tipini yaraşdırıram. Emotiv çox hisslərlə öz rahatlığını başqalarının xoşbəxtliyi üçün qurban verən bir tipdir. Yəni emotiv xarakterli bir kişi çox gözəl ata olur, çox gözəl ailə başçısı olur. Yəni onun da pis xüsusiyyətləri var, yaxşı xüsusiyyətləri var, amma indi mən onları bir-bir izah edəcəyəm, sizə aydın olacaq. Sonra gəlir depresiv kədər. Depresiv kədər ancaq neqativ üzərində kökləyir həyatını. Sonra burada sual verirlər ki, Aybəniz xanım, depresiv kədər neqativ üzərində köklüyürsə, o adamdan nə cür yola getmək olar? İnanırsınız, ən gözəl iş sahibi ola bilirlər, gözəl işlərini edə bilirlər depresiv kədər. Yəni onun xarakterini bildikdən sonra bu işləri ona görə öldürmək olur. Həyəcanlı adına görə göründüyü kimi hər zaman həyəcan içindədir və təhlükəsizlik onun üçün əsas önəmlidir. Bir də sonuncu da hipertimi demədim. Hipertim də bilirsiniz enerji dolu. Ətrafımızda belə bir insanlar var. İşdən yorğun çıxarsız, amma o deyər ki,
gedək işdən sonra əyləncəyə və əyləncəyə də gedər. Gecə saat 3-də gəlib yatar, səhər də durar, normal işə gedə bilər. Yəni bol enerji bir insan təsəvvür edin. Və bu psixotiplər bir-birlərinə gıcıq yaradırlar və insanlar arasında bu psixotiplər bir-birlərinə danışarkən gıcıq yaradır və İstər işdə, istər dostluqda, istər şəxsi münasibətdə, istər ailədə ən çox söhbətlər bundan üstündə yaranır. Bayaq Yeganə xanım da qeyd elədi, biz birinci özümüzü tanımalıyıq, özümüzü qəbul etməliyik ki, sonra kənardakıları da qəbul edək. Birinci öz psixotipinizi biləndən sonra, onu aşkarlayandan sonra ki, mən bu psixotipə sahib bir insanam, mənim mənfi xüsusiyyətlərim budur, müsbət xüsusiyyətlərim budur. Və qarşımdakı insanın da psixotipini bildikdən sonra və onda mənim hansı xüsusiyyətlərim bir qıcıq yarada bilər, onu aşkarlayandan sonra artıq sizdə o münasibət düzəlir. Kiçik bir misallarını indi başa salacağım. Məsəl üçün, steroid yüksək bir səslə danışan bir insandı. Və o danışarkən yüksək bir səslə qarşısındakı steroid xarakteri tipli insandırsa normal qəbul edəcək. Yəni ki, nə olub deyəcək ki, məsələn bir qonaqdasınız, deyəcək ki, nə olub danışır da. Ona məsələn qıcıq oyatmayacaq. Amma digər şəxs epileptoid olsa, o artıq biraz gıcıq yaranacaq, biraz narahat olacaq. Əgər yaxınınız doğmanızsa, yəni sənə bacı qardaş ya bacı, iki bacı arasında biri epileptoid, biri steroidsə, əlbəttə ki, steroid yüksək danışanda bacısı deyəcək, başım ağrıdı, sən niyə belə yüksək danışırsan? Amma o steroid ona anlada bilmir ki, bu mənim xarakterimdir. Mən bunu bilərəkdən, yəni sənə gıcıq olsun, yüksək tonumu qaldırmıram, səsimi qaldırmıram, yüksəltmirəm, üzr istəyirəm. Yüksək səsimi qaldırmıram və gıcıq oyatmayacaq artıq epileptoid biləndəki qarşımdakı steroiddir. Və yaxud gəlin qaynanada mən misal çəkdim. Dağınıq çox sevirlər şizoidlər və qaynana deyir ki, mənim gəlinim belə de dağınıqdır. Yəni o xarakterindədir. Biz heç kimi dəyişmək necə hüququmuz yoxdur. Kimsə də məcbur deyil ki, mən əgər bu psixotipdəyəmsə, qarşımdakı insan da o psixotipdə olmalıdır. Və mənim xoşladığımı xoşlamalıdır. Məsəl üçün, epileptoid xarakter tipini mən əsgərlərə əsasən, əsgər ruhlu deyirəm onlara. Məsəl üçün, onlar nə steroidin, nə şizoidin, biraz necə deyim sənə, deyim sənə münasibətdə biraz kəskinlik olurdu onlar arasında, anlaşılmazlıq olur. Və artıq bunlar bilindikdə çox rahat münasibət qurulur. Yəni, mən bu psixotipləri verəndə fərzi də verirəm. Başqa ixtisas sahiblərini də vermişəm, amma ikinci dənə xanıma, Evdar xanıma vermişəm və onlar Evdar xanım olmağına baxmayaraq psixotipləri öyrəndən sonra mənə geniş dönüş eləyəndə dedilər, ay ben xanım elə rahatdır, artıq evladımızı da, qaynanamı da, yoldaşını da başa düşürəm ki, bu onun xarakteridir. Və mənim xarakterim də artıq bilirəm nə qıcıq yaradır, onları aradan götürürəm. Və bu psixotipləri bilməyin bir yaxşı üsulu olur ki, uşağınızın psixotipini bildikdə ona kömək de edə bilərsiniz, hansı ixtisası seçsin, hansı bir işdə onu yönləndirə bilərsiniz. Məsəl üçün, burada psixotipləri bilib yəni bunu təlimini alandan sonra insan uşağında məsəl üçün mənim fikrimcə bir hipertim qız uşaq hipertimdirsə artıq onda bir iki dənə xüsusiyyəti necə deyim çərçivəyə salmaq lazımdır. Ona bunu aşılamaq lazımdır ki bu pis hərəkətlər cəmiyyətdə səndə mənfi reaksiya oyada bilər. Və uşağı o cür tərbiyə etdikdə, əlbəttə ki, ananın ana öz psixotipini də bilməlidir. Bu çox nedir uşaqlarda. Təsəvvür edin ki, bir şizoid ana, şizoid ata və uşaq olsun steroid. Onlar arasında bir anlaşmazlıq gedəcək. Amma artıq biləndən sonra, artıq o uşağın necə deyim sizə, hərəkətindən, davranışına qıcıq yaramayacaq.
Yəni bizim valideynlərimiz test hisslənir, hisslənməyəcəklər də və uşaqları olduğu kimi qəbul edəcəklər və onları anlamağa çalışacaqlar. Dostluqda da belədir, şəxsi münasibətdə də belədir. Ən çox əziyyət çəkir insanlar şəxsi münasibətdə. Öz psixotiplərini tanımırlar. Niyə o belə etdi? Məsəl üçün, niyə bu hərəkəti etdi? Misal çəkə bilərəm. Hipertimdir yoldaşınız, amma siz şizoidsiz, siz ancaq oxumağa meyilliniz, amma o əyləncəyə, gəzməyə, necə deyim sizə, gedər sürüşər hündür qayalar, dağlara çıxar, bax belə bir insandır. Amma artıq bildikdə onu da həyatını öz arzularını yaşamağa sərbəst, bu xarakter tipi və bu xarakter tiplərini bildikdə insanın yaşamasına çox asan olur. Və bir də bu xarakter tiplərini özünüzdə biləndə, ikinci dedim insanın ailəsində formalaşdığına görə xarakteri, o atasının, anasının, əgər nənə baba da varsa, onların xarakterlərdə bu olur. Yəni bir dominant xarakter psixotipi, qalan 7-dən də azacıq miqdarda biz bunları özümüzdə götürürük. Amma ikisindən azacıq, onlar bir üzə vermir, ikisi bizdə rol oynayır. Necə rol oynayır? Yəni var məsəl üçün paranoyal kökü, dominantlı paranoyal steroid xarakterli psixotipi. Var paranoyal şizoid. Amma əsas o dominant olmalıdır. Dominant olan xarakter tipi. Çünki nə qədər o biri psixotiplər ona təsir etsə də, o dominantlıq özünü biruzə verir. Bax, bunu bilirsiniz necə misalına çəkim. Tutaq ki, müxtəlif şəraitdə bir ağac yetişdirilir və müxtəlif məhsul verərkən onların məhsulları biri yaxşı olur, o biri pis olur da. Və insan yaxşı məhsul verən ağaca necə qulluq edibsə, o birinə də qulluq edir, gələn də eyni məhsulu alsın. Biz o ağaca kömək etdik də, yəni yardım etdik. Ən ali varlıq, şuurlu varlıq insandır. İnsan kənardan gözləməməlidir. Kimsə buna yardım edəcək. Əgər sənin xarakterin, psixotipin budursa, buna kənardakılar sənə kömək edə bilməyəcək. Yəni çalışma ki mənə kömək edəcəklər, mən düzələcəm. Yox. Sən öz psixotipini tapandan sonra kimlərdə ki nə cür qıcıq yaradırsan və özündə bu formalaşır və düzəldirsən. Yəni özünü qəbul edirsən. Mənim məsəl üçün çoxu paranoyalı məsəl üçün qəddar, necə deyim sizə, belə öz məqsədləri üçün hər şeyin üstündən keçən bir insan olur. Və mən paranoyal psixotipini araşdıranda onlarda kiçik bir şeyi analiz etdim ki, paranoyallar düzdür, məqsədlərinə çatırlar və ruhən dərinlikdə o qədər bilirsiniz necə olurlar. Daha emosional olurlar. Sevgilərini ki üzə vermirlər, amma onların sevgiləri daha güclü olur. Və məqsədlərinə çatmaq, onların prinsipləri uğrunda mübarizəsi çox mübarizə aparırlar. Bak, belə bir kiçik misal çəkim. Onu mən məktəb ilərində bizim Tarık müəllim çəkmişdi. Stalin paranoyaldı da. Onun yanına jurnalist gəlir. Başqa ölkənin jurnalisti və sonda şəxsi bir sual verir Stalinə. Stalinə belə bir sual verir ki, deyir ki, mən eşitmişəm ki, sizin qəlyan çəkirdə Stalin, mən eşitmişəm ki, sizin qəlyanınız gözəl bir qəlyanınız var. Yəni bu böyük bir dövlətin rəhbərinin qəlyanı da daş qaşda olar. Belə bir söz deyir. Stalin deyir ki, bəli, bu dəqiq göstərərəm və onda belə şkaflar vardı da stollarında. O sırt mənə açır, qəlyan orada olur. Belə açır, jurnalist üzbəüz oturub və bağlayır. Deyir ki, çox təəssüf ki, qəlyanım evdə qalıb da. Başqa vaxt mən sizə göstərəm. Jurnalist gedəndən sonra köməkçisi əlbəttə ki, Stalindən qorxa-qorxa soruşur ki, bəs axı siz açdınız, onu göstərmədiniz də. O gözəl bir söz deyir. Deyir ki, mən birdən-birə o evdə qalıb, ya yoxdur burada deyə bilməzdim də, o inanmazdı. Amma o mənim böyük bir dövlətin rəhbəri olaraq adi sadə bir qəlyandan istifadə etməyimi görməyini istəmədim. Qoy elə o xəyli xülyanı yaşasın və mənim dövlətimin qüdrətini bilsin. Yəni ki, bizə məlumdur ki,
O öz oğlunu da generala dəyişmirdi. Yəni məqsədlərinə görə ki, mənim oğlum əsir düşübsə, mən dəyişməyəcəm onu. Yəni burada onu bir qəddar insan, əlbəttə ki, onun zülmləri olub, amma o məqsədinə çatmaq üçün hər bir şey edən bir insanlardı paranoyalla. O da qatı paranoyal olub da. Yəni əgər onun o xüsusiyyətlərini, psixotiplərini bilən bir insan olsa, ya anası onu tərbiyə edən insanlar, onu tam o cür, tam o formalaşmış, deyirəm ki, yəni hər bir psixotipin mənfi xüsusiyyətləri var. O mənfi xüsusiyyətləri tam qabarıq qoyanda çıxan özü, əlbəttə ki, o bütün psixotiplər pis olur. Yəni aşırı isteroid pis olur, aşırı şizoid pis olur. Və ona görə də hər bir şeyin, necə deyərlər, hər bir şey normada olanda çox gözəl olur. Məsəl üçün, steroid xanım çox ailədə olsa, şou kimi özünü diqqət mərkəzində olmağını istəsə, əlbəttə ki, öz ailəsində bu söz-söhbət yaradacaq onda. Məsəl üçün, depresiv kədər. Əgər o depresiv kədər həmişə kədərli də, negativdən, elə bil ki, negativlə qidalanır. Amma mən depresiv kədərlər üzərində analiz etmişəm. Onlara tapşırılan tapşırığı, onlara edilən, məsəl üçün qoyasan onlara ki, bax bu dərsi oxu, uşaqlar üzərində, ətrafda olan uşaqlar üzərində etmişəm və oturacaq saatlarla səni incitmədən tapşırıq vermişsən, edəcək. Yəni onu yönləndirsən, o depresiv kədəri. Sən bu yolundan gedəcəksən, bax bu işə nail olacaqsan, gedəcək, sakit surətdə gedəcək. Ya bundan istifadə edərək bu uşaqları ixtisas seçməkdə də çox kömək etmək olar. Yəni mən bunun ona görə təlimini verirəm ki, çalışsın insanlar əvvəl öz psixotiplərini bilsinlər, ailə üzvlərinin psixotiplərini bilsinlər, sonra ətrafın psixotiplərini bildikdən sonra yəni onların həyatında bir dönüş olur. Məsəl üçün ən çox bu dəqiqə iş qurma prosesində, biznes işində bir şirkət qurur və insanlar birinci onu olur ki, mən nə cür edim ki, seçdiyim insanlar bu iş prosesində, yəni sərfə yol verməyim. Bu əlbəttə ki, insan səhv etməlidir. Amma biz bilikləndikcə səhvləri minimum edirik. Gözəl bir söz var, deyir, ancaq ölülər səhv etmir. Sərf edəcək, amma biz bildikdən sonra ki, mənim bu işimdə ətrafımda hansı psixotipə malik insanları qəbul edim işimə, bu məni çox asanlaşdıracaq işimi. Yəni məni irəliyə aparacaq. Bunun təlimini verdikdə və özüm də öyrəndikdə, bu təlimi öyrəndikdən sonra və bunun larla üzərində insanların üzərində müşahidə etdikdən sonra və baxdım gördüm ki, yəni müəyyən ixtisaslarda da seçilərkən kimlər irəli gedir? Kimlər bu psixotiplər, hansı psixotiplər hansı işdə özlərini doğrulda bilirlər, apara bilirlər. Bir söz var, deyirlər ki, filan kəsi işdən çıxartdılar və o necə deyirsə depressiya düşdü, amma o birini işdən çıxartdılar, getdi irəliyə, başqa yerdə də özünə iş qurdu və sıxılmadı da. Bax, bu psixotipdən asılıdır. Yəni bir paranoyal, bir isteroid də işdən çıxsa o depressiyaya düşə bilməz, düşmür də. Amma aşırılıq, yenə deyirəm, bir psixotipdə olan o xarakter aşırı olduqda o çox bir kobud nəticə verir. Çünki əvvəl də qeyd etdiyim kimi həm yaxşı, həm də pis xüsusiyyətləri var. Məsəl üçün, emotiv öz hisslərindən başqa belə bir insanlar var, deyirlər ki, ay hər şeyi əsasən bu emotiv xanımlara da yaraşır, çox yaraşır. Deyirlər ki, ay Allah, hələ elə yaşlılıq, elə baxırsan üzündə yaşlılarda üzə çox olur. Deyirsiniz ki, ay Allah, üzünə elə bir nur yağır, nur yağan nənədir. Oturursan elə bir qayğı göstərir, özünə əziyyət də olsa sənə əziyyət verməz. Bax, bu emotivdir. Amma indi onun da mənfi xüsusiyyətləri var. İnşallah təlimdə hamısını bir-bir deyəcəyim. Yəni bu uzun, geniş bir temadır desəm, mövzudur. Xırdalı. Yeməkdən bir də güzel istəyirəm. Yəni bir dənə sözünü inan burada artıq oturarkən, bir yerə gedərkən, yerkən qızlar yanımdan bir dənə artıq qolumu vururlar ki, filan kəs psixotipdir. Artıq o qədər vərdiş eləmişəm ki, qaşıq tutmağına yeməyindən artıq psixotipi deyil. Və
Raftan nereye verecek? Buyurun. Ve artık onun psikotipini öğrenenden sonra o insanla nice davranmak lazımdı, onu da rahat bilirsiniz de. Ona göre sizin için ünsiyet kurmak rahat olur. Çok rahat. Bak mesela ki ben seher yemeği etmiştim de düzde. Ben seher yemeğinde iki kadının psikotipini o sırada bildim. Ve yemeğinden sonra kimin nereye gidecek, kimin hangi adamı bildim. İnanırsınız ki eyni atını gördüm. Artık ben tecrübelenmirəm. Hakikaten tecrübelenmirəm. Yani ki bir insan bir hareket edende ya yakınlarım da bir hareket edende bir hadisi baş verende mənə deyirlər filan kes necə addım atacak mən deyirəm filan kes bu addım atacak filan kes bunu atacak bir falçılıq kimi çıxır ama falçılıq yani hareketini bilirsən yani psikotip budur məsəl üçün 100 dəfə milyon dəfə get qapısına deyinə saat 5-də gələcəyəm bax düş aşağı şizoid mü tülə qalxıda düşəcək gözde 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 öldür özünü ona göre de rahat əsəbi pozma ve sakin sakin toya geçsen toya geç gideceksen ona göre sakin otur gözde şizoid ne vaxt çıkacak gideceksen yine əsəblərini pozma Ay sağ ol. Ama biz ilə adamlar görəndə səbirsizlənirik ki, əşi, bu düzələn deyil de, bundan adab olmayacak falan. Həqiqətən əsəb keçiririk. Ama bilsək ki, bu insanın xarakteri budur. Artık ondan gözləntimiz de olmaz. öyle deyin ona ki saat 5'te başlayacak toy. Altta başlama kapısı. Tez hazır olsun. Hayatını sürürsen. Dilini tapmak lazımdı. Ay ben hanım siz bahsediyor. Yemen bir neçe sual yarandı mende. Onları size ünvanlayayım. Demeli siz dediniz ki insan bünövrədə doğulanda bir psikotip olur. Sonra ise mesela tutaq ki biri epileptoid doğulub. Ama bir şizoid ana ile büyüyüb. Dağınıq bir ana ile. Böyüdüğü zaman da bu kaynana şikayet edir ki bu hanım dağınıqdır da, ev eşeği dağınıq, el gəzdirmir. İndi bu o deməkdir ki, həmin ananın xarakteri buna hopu. Yəni ondan öyrənir bu şeyləri. Bu epileptoid şizoid karakteridir. Böyle bir şey diyorsun. Məsələn, yaxşı, epileptoid olmasa da sadece ana şizoid ise ama uşaq başka karakter tipi Biz şəxsiyyət indir tipi. dediz ama dominant epileptoidsa karakter. O da o şizoiddan o dağınıklığı götürmeyecek. Başka şey götürecek. İliği götürecek. Bak bu var. Epileptoid Aysin. epileptoidun temeli düzen, intizamdır. O düzenlik var, dominantlık var. Ha. O bir psikotipte sıra azı bilinir. Benim talebem var idi Türkiye'de. O gizli epileptoidi. Üçüncü derste ben onun karakterine dedi, hocam dedi, benim o psikotipimdir. Hele indiye kim kimse açım, o ben gizli. Ben onun rəftarına dedim ki, o sen böyle, bak gizli psikotip ama bir ruza verir. Hansı bir hareketinde. Ben ona iki üç söz deyip hislendirdim ders zamanı. Dedim bu böyle reaksiyon verirse artık karakterini tapacağım. Ve ondan tapmak olur. Adı yemeğine tapmak olur. Sürede rəftarına. Mesela tutar ki epileptoid həddindən artık temizliğe meyillidirsə ve bu onu narahat edirsə, onda bu onun karakteridir. Özü özün olduğu için kabul eləməlidir ki, yəni mənim olanım budur. Yoxsa O dəyişmək olur mu Bəniz xanım? bilirse eğer istir bir insan istemezse siz de bilirsiniz psixoloqsuz biz de bilir istemese değişmiyor olur. Mesela çünkü ben bu psikotipleri öğrendim bunlar çok analiz edildikten sonra artık ben bilirim ki ben paranoyal isteroidam. Bu hansı hareketim gıcık yarar. Artık əzizlerimden kim epileptoidi bilirim hansı rəftar edirəm danışanda sesim alçaq gıcıklanmasın. O biri şizoidle başka cür depresif keder de var, emotif de var. Bizde mesela çünkü Mesela tutun ki bir ananın evladı hipertimdirsə, onda ona hiperaktif diagnozu koyup onun üstüne düşebilir ki böyle bir şey olabilir. Yani uşağım hiperaktifdir, imkan vermir, dayanmır. Ama ola bilsin ki bu onun psikotipidir ve ondan irəli gəlir. Hatta burada bile valideynə bunları bilmek çok yararlı olabilir. Məsəl üçün hipertim uşağı, mən biraz hipertimdə bir iki dənə mənfi xüsusiyyətlər var. Onu təlimdə məsələn açıq aydın hamısını izah edirəm. Qadınlardan məsələn münasibətdə, kişilərlə münasibətdə kişilərin xoşuna gəlməyən bir hərəkətlərdir. Amma onun bilsinlər ki, o psixotipə aiddir. Yəni onu səmimi edir o qadın. Necə deyim, qoy deyim də bunu. Məsələn deyirlər ki, Ayna Yüngül qızdır. Belə məclisdə olanda çox başlayır şov eləməyə, sevindirir, hamını düşür, oyun. Ama deyir ki, ama o onun psikotipidir. Belki de o ürəyinə edir. Ama öyle bilirler ki, belki yok. Belə biraz yüngül
baxanda. Amma mən uzun kənardan baxanda bilirəm ki, psixotipi odur. Bax, məsələn, valideynlər biləndə ki, qızları psixotipdir. Məsələn, o hərəkət yaxşı deyil. Bax, bunu aşılamaqla qızlara ki, kənardakılar, məsəl üçün, demirəm insan heç vaxt dəyişmir. Amma münasibətə görə, rəftarımıza görə qıcıq yaradanları, məsəl üçün, mən bayaq misal çəkdim. Xaricdə ki, bu psixotipləri bilirlər iş danışmağa gedəndə. Məsələn, bura lazım, bura steroid lazım. İşə girir, olur steroid, çıxır həyatında öz şirkətliyi nedir? Elə onu da soruşmaq istedim. Deməli biz başqa birinin roluna girə bilərik elə, məlumatlı olsa. Ne var? Ne var? Mən bir özüm iş. Onun kimi davranmaz. Mən özümü apardım, mənə dedilər ki, şizoid. Öz elə bir xanım dedi ki, demeyeceğim burada, bunu məşhur xanım psixoloqdur. Mənə steroid dedi. Mənə paranoyal dedi. Özünün axırı, biz başqa bir məclisə dedim, dayan səni çaşdıracağım mən. Bir axırıcı məclisdə mənə şizoid deyəndə axırda üzünü tutdum ki, mən özümü belə apardım, sən mənə şizoid dedi. Amma bu donmalar var. Məsələn, steroiddə də var donma, şizoiddə də donma var. O donmaları aydınlaşdırmaq lazımdır. Hərəkətlərindən, davranışından. Bizi aldı elementar. Məsələn, bir təlimdəydi, o xanıma şizoid deyirdilər. İlk təlimin ilk günündən mən o xanıma dedim ki, sən şizoidsan, amma o qədər steroid tərbiyəsi görmüsən ki, steroid vurub, şizoidib örtüb. Və təlimin sonunda təlim verən ona steroid deyəndə belə bu qayıtdı ki, ay ben sana nədir? İlk gündən demişdi deyir. Özümdə Allah'tan dedim ki, o şizoid ki, boğub səndə. Məsəl üçün, şizoidin o patafatsız danışığı var, bilmədiyi sözü bilmədiyi yerdə danışır, kimlərinsə qəlbinə dəyir. Başlayırlar insanlar onları sevməməyə. Amma bu onun xarakteridir. Amma şizoid bilsə ki, ətraf bundan qıcıq yaranır. Ətrafdan açıq deyim nifrəti yaranır sənə. Dostluqlar pozulur. Bu hərəkəti etməz. Bildiniz necə? Yəni bunu etdikcə insanların münasibəti, bir qız deyir, məsələn oğlan deyir ki, yaxşı deyə, amma xasiyyəti bir hərəkət edir, hər bilirsən ki, məsələn mənim ki, onu. Yəni bunu bildikcə inanırsınız da ata ilə münasibətdə, ana ilə münasibətdə, ailə ilə münasibətdə, yoldaşla, uşaqla münasibətdə hər şey yoluna qoyulur. O kadar güzel bir şey. Ben bir metot tapmışam ki bunun asan yolunu öğrenmeyi özüm analiz etmişim. Biz ince mesela hamı böyle bir şey. Sizde de o hasreti görüyorum ki araştırırsınız da. Yani bu kitabı da böyle yazılıb. Bunu da götürürler. Bu olduğu gibi nokta virgül. Ay ben özümden bir şey de bura artırırım. Bir analiz edeyim. Yoktu azdı böyle bir insanlar. Yani onun ben yolu taptım ki bunu asan ne cür öğrenmeyi olar. Yani necə analiz etmək olar ki, biz analiz edək ki, insanları öyrənə bilək. Bu çətindir də, biri deyir testlə, biri deyir sual ver. Biri deyir ki, mən oturum indi yanımda kimsə oturub, mən ona sual verəcəm ki, sən bu haqda nə düşünürsən? Bu sualdan bilim ki, bu epileptoiddir, bu xarakterdir. Yox, artıq sən bir metod kimi eləmişəm onu ki, onunla əlbəttə ki, mən təlim verəndə, bir onu da deyim ki, təlim verəndə, təlim bitdikdən sonra da mən şərait yaradıram ki, çünki insandır da, sərflərə yol verəcəm, mənə zəng vururlar, yazılar ki, ay Bənz xan, bax, burada belə bir aşkarladıq, bu ola bilərmi? Yəni, mən yardım edirəm. Çünki həqiqətən də psixotipləri bilmək insanlar üçün, mən hərdən deyirəm ki, məktəblərdə keçsinlər ki, bu uşaqlar arasında münaqişə olur, uşaqlar bu şey 14-15 yaşında, həm müəllimlər. Müəllimlər nə cür nədir? Bu dəqiqə çox bir sistem var ki, mən təlimlərdə belə bir deviz tutmuşam özümə ki, müəllimlərə də deyirəm, qızımın müəllimlərə deyirəm, deyirəm ki, təlim verək, ders verərkən 5% düşünməyin. 95% düşünün. Mən indi burada elmi cümlələrlə danışsam, həqiqətən deyim də 5% başa düşəcək. Amma 95% üçün gerek o necə deyim də elmi məişət dilini danışaq ki, bu insanlar başa düşsün. Bəzən deyirlər ki, yox, mən özümü belə yüksəkdən aparmaq lazım, elmi cümlələr demək lazımdır. Məkan zamanına baxmaq lazımdır. Orada danış. Amma burada bizə yüzlərlə o 50 nəfər qulaq asırsa, Evdar xanım da qulaq asır. O öz dilinə başa düşsün ki, mənim yoldaşım nədir, xarakteri nədir. Ne onu Ay da ben deyim ki, emotivdir yani xanım. kime? Ama gizli xarakterimizi hələ aşkarlamamışım. O xarakter tıxını tapacağım. Ay ben hanım, doğrudan da məktəblərdə bu mövzular tədris olunsa necə gözəl olardı. Yəni sağlam bünövrəli, sağlam psixologiyalı uşaqlar, Bir de kızımın şəxsiyyət. kursu var. Kursu var. Demişim oraya gideceğim ki uşaqlar için institutta daxil olmak istəyəndə 10-11'ler için texnikalar neler pulsuz da demiş, danışacağım ki edin bunu uşaqlar için. Yani bilirsiniz bir tane söz var.
İnsanlar vermək biliklərini vermək üçün qorxurlar. Bunu qorxmayın. Siz verdikcə bilik, insanlar savadlı mədəniləşdikcə bu küçəyə çıxırıq. Mən loru dedim, küçəyə çıxırıq. İnsanlar mədəniləşdikcə sən də bu cəmiyyətdə yaşayırsan. Bunun xeyri sənədir. Sən insanlara xeyir verdikcə özünə verirsən xeyri. Bunu biraz anlasalar, valla məktəbdə verərəm. O uşaqları başa salmaq üçün, yəni, o qədər, bilirsiniz, yəni mənim də övladım böyüyür də o cəmiyyət üçün. İnstitutlarda versinlər. Elə lazımsız dərslər keçirilir ki. Yəni bunu versinlər ki, uşaqlar, burada deyirlər psixotiplərin adlarını deyin, qeyd edək. Gözümə deyildi, deyəcəm. Deyim, Recording in progress. Bir daha Bəniz Hanım, son olarak bu fikrimi de bildireyim. Ve belə başa düştüm ki, psixotipleri bilmek en zamanda bizde günah hissini aradan kaldıracak. Yani Çok. bayağı deyirler bizi. Mesela diyecekler bu ne yüngül xarakterli insandır. Ama biz dərk eləyəndə ki, filan insan bu xarakter bu necə deyim, şəxsiyyət tipinə sahibdir. Artık onu qınamaq da biz ehtiyac duyan deyilik. Sadəcə olduğu üçün qəbul eləyəcək ki, bu psixotipə sahibdir. Onun üçün bu cür davranılır, onun üçün bu normal bir şeydir. Yəni, həqiqətən. Bir de Aybəniz Hanım, bir psixotipi nə qədər müddətə öyrədirsiniz? Bir dərsə bir psixotipi tam öyrənmək mümkün olur. Olur. Mənfi tərəflərində, müsbət tərəflərində və eyni zamanda artıq Buyurun. onunla qarşılaşdığımız zaman davranışından, işlətdiyi ifadələrindən, özünü idarə eləməsindən bilə bilərik ki, bu insan hansı psixotipə sahibdir. Təlim verərkən bax belə bir psixotipi təlimini verəndə də mən indi verəcəyəm 10 ders. 8 ders ödənişli, qalan 2 dersin hədiyyə kimi də. Bunu necə edirəm? 4 dərsdə psixotipi başa salanda, bir ders sonra praktika kimi edirəm. O praktikada artıq insanları başa salıram. Birinci dərsdən əlbəttə ki, praktika olmur. Çünki hələ birinci psixotipi keçirsən də, birincini keçirsən, geri ikisindəki fərqlə. Artıq fərqləndirəndə özlərinin, birinci özünün psixotipini o insana tapdırıram. Sən öz psixotipini tap. Birinci öz psixotipi tapdıqdan sonra kənardan insanları o fərqləndirdikcə, əlbəttə ki, hər bir şey üçün praktika lazımdır. Artıq özlərinə bir belə dərs kimi qoyurlar, oturduqlar süfrədə, ya hardasa başa salıram da onlar nəyə fikir verir. Əlbəttə sərfli olur, mən yenə dedim ki, falçı deyilik, o de şey deyilik. Amma həqiqətən münasibətdə o qədər gözəl. Birisi necə, mən hərdən deyirlər ki, robotsuz Ayvaz xan, hislənmirsiniz, belə eləmirsiniz. Deyirəm ki, artıq o qədər hərdən qoy bunu qoyum, deyir, onu danışıram. Bacım deyir ki, ay da deyir, bu deyir psixotip bir yerə getmişdi, yerin adını deməyəcəm. Mənim bahs elədik, o hansı psixotipdir? Dedim, bu filan psixotipdir, bu da filan. Dedi ki necə, dedim bax bu hərəkəti etsə övladı belə eləyəcək, bunu söylədi, dedi yoxa gedib yaxınlaşacağım, dedim bax övladı da onun, dedi yoxa yanındakı xanımın da övladı, dedim ki yox bu psixotipə aiddir, övlad da onundur. Bacım eləmədi, tənbələ durdu getdi, həmin xanım dedi, dedi sən onu hardan bildin, dedim psixotipindən bildim ki ancaq o övladından o cür rəftar edə bilər, yəni bildiniz bununla uşaq aydınlaşdırılır və asan da olur. Məsələn, bir steroid şizoidlə yola gedə bilmir. Qatı steroidlə qatı şizoid yola gedə bilmir. Amma özləri bir-birlərini tanıdıqdan sonra, axı deyir, ət dırnağından ayrılmır. Bacı qardaşdan necə olsun? Baba şey deyir, uşaqlıqdan mən onu, bizimkilər de, yox, yox. Qırxından sonra düzəlməz. Biz uşaqlıqdan onunla yola getmirik. Bu biz iyi, belə edə bilmir. Amma uşaq artıq aydınlı olandan sonra baxıb görürsən ki, ay, Yani doğrudan belə. Aybəniz Hanım, biz belə diqqət eləsək həyatımıza nə qədər insanı dəyişməyə çalışmışıq ki, yox mən bundan yola getmirəm, bu belə xasiyyət mi olar, bunu dərk eləmirmi, nə vaxta qədər falan təsir eləməyə çalışırıq. Halbuki biz dərk eləsək ki, onun olanı budur, neynəsən Məsələn, də dəyişməyəcək. epileptoid yoldaşımız varsa, içəri girəndə bu düzəni xoşdurur da. Uşaqlara öyrət ki, ayaqqabılarını gələn kimi çıxarıb bir yerinə qoysunlar. Onun beşlikdən asdığı, pəncəyini asdığı yer boş saxla. Sakitlik, evdə hökm sürəcək sakitlik, rahatlıq, çox şeylər var. Ən öncə süfrədə münasibəti var. Onların hamısını münasibətləri öyrəndikdən sonra o deyəcək ki, ay nə gözəl həyat olsun. O deyəcək nə gözəl həyat yoldaşım var. Öz istəklərimi də, steroid sən də biraz gəzmək istəyirsən. Öz istəklərimi də artıq normal, əsəb yox, evdə danışır. Normal deyəcəksə o da həyatda keçir deyəcək Ay, istəklərini. baxın, indi siz danışdıqca düzdür, şəxsiyyət tipləri haqqında hansı əlamətlərə sahibdir bilirdim. Amma bu qədər dəl, hələ sizin bu ödənişsiz məlumatlarınızdan nə qədər şey öyrənmişəm, Aybəniz xanım. İndi başa düşürəm ki, daha dərindən dərk eləyirəm ki,
Baxın, bir isteroid görəndə deyirik ki, məsələn, necə özünü bəyənmiş biridir, bir təmizkar görəndə deyirik, necə çürükçü biridir, bir dağınıq biri görəndə deyirik, necə pinti biridir. Amma halbuki olanı budur da, yəni necə Niye dəyişmək olur, değişik? qəbul eləmək. Niye değişik? Değişmeyek. Onda değişmek istiyorsan birinci özünü değiş. Sen de kimdə Bəli. sıkıcılık yaratırsan. Değiş özünü sonra karşındakinden tələb elə ki, sen de bu psixoti ol. Evvel özünü Eyvallah. değiş. Heh. Aymənizm Hanım, sualları keçməzdən əvvəl bir sual da verəcəm. Təlimdə iştirak eləmək üçün məhdudiyyət var. Kimsə sırf psixoloqlar olmalıdır, yoxsa nə Yok bilim... yok. Dostlar da mənə müraciət ediblər. İş adamları müraciət ediblər. Çünki iş, mən bayaq dedim, biznes qurarkən, bir iş qurarkən, əsas əziyyət çəkən insanlar bunda olur. Deyir ki, iş qururam, işi götürdüm, işçi məsələn yaratmır məni. Əsas iş quranlar bu əziyyəti çəkir də. Uşa bilir ki, mən bilməlidir də, hansı işə hansı psixotiplər gələ bilər. Məsələn, depresiv gedə bilər, şizoidi gətir restoran işinə, nə iş deyəcək sənin üçün? Onun kabul etmişsənsə onu artık bilirsen ki okumundursa, mesela onu bilirsen ki hansı iş tapşırmalısın Aybəniz Hanım, da bu söhbətə girmiş şey bununla da sonlandıraq. Təliminiz nə vaxt olacaq ödənişli? Onu da deyək, bəlkə kimsə marağını çəksə məlumatlı olsun. Məlumat verim ki, ödənişli təlim ayın 6-sı başlayır, 5-ci gündən. Yəni qrup açılacaq. Yeganə xanım verəcək də onun elanını inşallah. Və orada müraciət edənlər mənə müraciət etsinlər. 8 ders olacaq. 4 dərsdən sonra bir praktika olacaq. Praktika keçeceğim. Yani başa salacağım dəqiqliklə. Özləri də öz psixotiplərini tapacaq. Yani endirimli qiymətlər olacaq. 8 ödənişli, qalan 2 ders isə hədiyyə olaraq. Hemen Aybəniz Hanım nömrəsini deməli elanın içərisində ora qeyd eləyəcəm. Kim istəsə ödəniş barədə falan Aybəniz Hanımdan müraciət eləyib maraqlana bilər. Hə, bir de onu qeyd Aybəniz edim ki, Hanımın nömrəsini verəcəm, narahat olmayın. bir Bəli dənə Aybəniz Hanım. de gəlmək istəyənlər, təlimə qoşulmaq istəyənlər, mənim bir xasiyyətim var, onu da deyim sizə. Ay, mən bu dərsə qoşulmuram, video zapisi olsun. Video zapisim olmayacaq, tənbəllik yaranır. Ay, mən, ay, heç imkan olmadı, mən o video zapisə baxa bilmədim, gələn dərsdə. Çünki mən belə bir insanam ki, əgər mən əziyyət çəkirəmsə, bu biliyi verirəmsə, o bir saat yarımını, 2 saatini ayırın bizə və orada o psixotipi al, öyrən, get. 5 adam gəlsin, amma bilim ki, nəyisə öyrədə bildim. Məsuliyyətsizlik olur ki, o video zapisinə qulaq asa bilmədim. Bir də ki, siz məni dinləyərkən o anda yaranan sual var. Sonra insanın yadına çıxır. O onda yaranır, məsələn, tələbədə, qulaq asanda. Artıq dəqiqləşir onun üçün o anda. Amma o qulaq asıb video zapisi baxanda, o bir dərsdə olur, video zapisi baxanda heç nə, nailiyyət olmur. Amma yox, slayt yəni məsələn, Online var. onlara Bəli, məlumat online olacaq. onlar olacaq. Online olacaq. Bir daha Aybəniz Hanım, suallar var sizə. Onları da ünvanlayayım. Canlı da keçirəm, ofiste keçirəm. Belə də olur. Yani fərdi deyənlər de olsa fərdi de keçirəm. Fərdi, qrup, online, üz yüzə fərqi yoxdur. Aybəniz Hanımla maraqlanacaqsınız. Hər biri haqqında sizə məlumat verəcək. Nəzər üstə qoyun. Sualları Nereye səsləndirin. çəkilsin? Kimisə səsi açıq qalıb, yoxsa nəsə sual vermək istəyir? Sual vermək istəyirdim. Dedim nəzəri hissə olacaq, yəni ədəbiyyat olacaq. Material hazırlamışam. Yəni nəzəri hissə belə deyəndə ki, xanım, nəzəri hissə mən kitablardan özüm nəzəri hissə hazırlamışam. Mənim özüm PDF kimi hazırlayıb təqdim edəcəm də oxuyan asan bir formadakı. Əsas odur ki, onu izah etmək, başa salmaq ki, kitabdan oxuyursa oxuyurlar insanlar, məsələn, məlumat oxuyurlar. Amma yenə dərk etmək olmur. Onu kiçik misallarla, praktika ilə başa saldıqda o psixotipləri artıq aydınlaşdırmaq olur. Yəni material çoxdur. Əgər başa düşürsünüz də oxuyun, lap yaxşı. Həm də sertifikat verməyəcəm. Həm də ki, nəzəri hissə oxumaq o mənada deyil. Hə, olacaq. Yəni mən PDF düzəldirəm, özüm düzəldirəm PDF-ki, materiallar yığcam olsun, dərk eləyən formada olsun insanlara, onu yollayıram, dərs zamanı verirəm. Bəli. Aydın. Tamam. PDF-ləri paylaşırsınız, bir də sertifikat olacaq hanımlar. Sertifikat olacaq.
Belə təlimlə bağlı elan paylaşılacaq. Yəni rahat şəkildə məlumat ala biləcəksiniz. Keçək suallarımıza, sonra yenidən qayıdaq. Təlimlərin ödənişi, Aybəniz xanımla nömrəsini qeyd eləyəcəm, soruşa biləcəksiniz. Sertifikat verilir, online və offline qrup fərdi ola bilər, PDF də verilir. Axşamınız xeyir, bəs bir insanda iki tip ola bilərmi? Ola bilər Aybəniz. Dominant yok. Dominant olur. O biri psixotip. Eğer güclü necə ananın təsiri, güclü atanın psixotipi güclü olubsa, mesela epileptoid olubsa, o onun üzerinde bilinir. Biraz bilinir. Mesela ben dedim, ben paranoyal istiroidim. Aha. Sevgi münasibəti Ona göre ya beni istiroid oxşadılar. Aha. Sevgi münasibəti ya dostluq ya ailə hansı psixotiplər bir-birinə uyğundur? Yəni münasibətlər götürsək, ikisində də eyni olması yoxsa 8 Hamısı psixotiplər kabul etsin. bir-birinə uzaqlaşanı olur mu? Kabul Ayrıca etmediğimize göre onun Aha. karakter tipini. Elbette ki sonra yola gidecek. Səsiniz qırıq qırıq geldi Aybəniz xanım. Buyurun. Siz hansı cevabı Necədir? İndi verdiniz? yaxşıdır. İndi yaxşı. Yani biz qəbullansaq bütün psixotiplərə yola gedə bilərik. Amma qəbullanmasaq məsələn steroid şizoidinə yola getmir. Aybəniz xanım, Epileptoid psixotiplərin şizoidinə adlarını bir de qeyd edebilirsiniz. Oy, özür qeyd istəyirəm. eləyəcəm. Məsələn sevən, şizoid dağınığı sevən. Özünüz düşünün. Heç mən psixotipi demeyeyim. Yola getmək olar. Biri dağını sevir, biri düzəni sevir. Amma psixotipi bilən də, sevgi olan da, arada münasibət olan da, axırda şizoid düzənini düzəldəcək. Epileptoid da onun bir çox hərəkətlərini bağışlayacaq. Yəni qəbullanmaq. Amma öz psixotipimizi bildikdən sonra inanırsınız hansı ki qıcıq yaradır. Onları artıq biraz düzəldirik. Psixotiplər birinci steroid yaza bilərlər. Steroid, şizoid, epileptoid, Paranoyal. Aha. emotiv, heyecanlı, hipertim. Emotiv, heyecanlı, hipertim. Hərdən səsinizdə qırıqlıq olurdu. Ona görə mən təkrarladım ki, tam aydın olsun. Bir xanım yazıb ki, mən düzənliyəm qızım dağını. Çok sağ olun. Olsun. Onun da gözəl xüsusiyyətləri var, gözəl bilik sahibi olurlar. Məsələn, depresiv kədərdə həmişə mənə deyirlər ki, ay Əbəniz xanım, depresiv kədərdə nə yaxşı bir şey görək, hələ qəm. İnanırsız elə gözəl. Qoy depresiv kədəri ki, sən bu kitabları oxu, bunları babi yoluna get, sakit oturacaq, səni incitmədən hər bir şey edəcək. Ama Burada bilmək Pərviz Bey qeyd edib ki, öz psixotipimizi necə təyin edə bilərik? Əslində sadəcə dominant əlamətlər var. Bayaqdan Aybəniz xanım bunları sayıb. Məsələn, steroid daha şahanı sevən və yaxud da epileptoid çox təmizkar, şizoid özünü yapan, göstərişli. burada təklik. Yəni hər şeyin öz əlamətləri var. Mən müğənnilərdən deyə bilərəm. Esa Seyidcahan, Röya, Şizoid, Aygün Kazımova, Steroid, Nadir Qafarzadə, Steroid. Yəni Röya hara deyəcəksiniz? Məsələn, Esa Seyidcahan hara? Şizoid isim. Yəni mən bir xarakteriz elədim, birdən baxanda belə. Röyan bir hərəkətdən. Dedim, nə qədər deyə. Bilirsiniz, insanlar formalaşdırırlar da. Mən bilirsiniz necə, yəni ki bir aktrisada nə olmalıdır? Steroid dil olmalıdır da, əsas şou əhlində görsənlik, hər şeyi göstərmək və onda olmayan da komanda deyirlər, işləyirlər müğənni üzərində ya bir məşhur bir insan üzərində, aktrisan üzərində. Bir də baxırlar ki, rolları o qədər gözəl aparır. Məsələn, şu olarsa və kənarda məhəllədə çəkəndə aktrisanı hamı çox çürükü budur. Yəni gündədir bu geyiminə bax. Bu, axı onu o məclisə aparan bir qrupdur, onu geyindirirlər. Türk aktrisalarında da fikir verimsiz deyir ki, tanınmaz halda idi. Küçədə taksimdə gördülər onu, bu nə haldadır? Ayaqqabısına bax, geyiminə bax. Amma hər dəfə baxırsan ki, şov proqramlarda ya hansısa bir qonaqda, ay da bu ne cür gözəl, qəşəng görsənir. Çünki onu geyindirən, onu geyindirən var. Amma şeydə dağınılığını özünü göstərir. Yəni mən bir misal çəkirəm. Toya gedərkən düymə qırılıb. Düymə qırılıb. Yaxşı. Bunu İstroyd xanım
düyməni qıracaq, bir düymə burada qalacaq, onu elə təqdim eləyəcək, dəb budur. Şizoid elə tökülə-tökülə gedəcək, heç bir içini almayacaq. Epileptoid o düymə orada qalıb, toy haram olacaq, ona bilməyəcək, iğnə tapsın, sap tapsın, əl qalacaq. Burada oynamayacak, kolum görsənir, düyməm burada narahatlık getirdəcək ve toy haram olacak ona. Ne böyle? Yani hamsını rahat iş Yani yolları var. maraq insanlara kötüklerini bilirsin. Arada bazen de çok gülmeyi tutur. Ki, bu insan bir de bu hareketi yemek yiyerken bu hareket edilir. Bakırsan ki sonra da analiz edilirsin. Rahat olur ama yaşamak asan da olur. Rahat olur. Bir an önce Gamlanmak rahat olur. üzerine güzel bir şeydi. Doğru. Ay ben sanırım hansı psikotipler hiç vaxt özüne qəsd, yani suisid olabilmez? Böyle bir şey var yoksa yok? Yani bilinir. Yok. İndi burada demirəm ama bir psikotip var ki, ben ona özürlüyüm de analiz elədim. Biz çok şeylerde okuyanda da bir psikotipimiz. Həqiqətən də istəsə gözəl qatil olur. Gözəl deyim də qatil ola bilər. Yəni gözlənmədə emotiv. Qoy deyim də emotiv. Hisslər güc gələndə ona İnsan... o qədər o hissləri sevən insandır. Yəni öz həyatını yoxmalarına görə qurban verən bir insandır emotiv. O qədər hisslər güclüdür emotivdə. Öz xoşbəxtliyində. Emotivdə Evet. güclüdür. Məsələn, epileptoid de verəndə ən gözəl o mübariz var idi milli qəhrəman. Görsüz götürüb silaha getmək, belə bir qəhrəman. Belə epileptoidlə qəhrəmanlar, əsgərlər. O belə bir insanlardı. Məsələn, mən epileptoidi yaraşdırmıram xanımlara. Çünki yerişlərindən xanımlıq olmur da. Bu yolda gedər, küçədə gedərkən də indi uca biləndə ki, psixotipləri bilirəm. Valla rahatlıq bıraxmırlar məndə. İnsan, yanımda gedəndə. Parka yürüyüşə getmişəm bir rəfiqəmlə. Bir keçən analiz elə. Dedim, daha səninlə getməyəcəyim. Yoruldum, mən bura dincəlməyə gəlmişdim. Bir öyrət de mənə öyrət bu yerişindən bu zaman kimdir. Mənə rahat oldu. Məsələn, onun bacısının psixotipini mən deyəndən sonra çok rahat oldu. Qəbul etdi. Dedim, bacın şizoid de, sən epileptoidsən. Ona görə səndə qıcıq oyadır. Deyir, siz deyəndən sonra deyir, getdiyim analiz elədim. Mən ona bir iki dərs verdim. Burası da rəfiqə kimi de. Böyle başa saldım onu. Deyir, artıq bacımın xarakter tipini ABNS analiz edirəm. Baxıram ki, arada və daha qıcıq yaratmır məndə. O məcbur deyil ki, mənim kimi o. Və deyir, qəbulandı. Neçə illər bacımda deyir, əsəbləşirdim, hərəkətlərinə, töküntüsünə çox əsəb gəlirdi. Baxdım, yaşlıları görməyə başladım deyir bacımda. Ay ben hanım, burada böyle bir sual var. Şizoidle emotiv aile hayatı kursa nece olur? Sadece konkret Ela. hayır değil. Ela. Emotiv gözəldir. Emotiv bir başka simpatiyam var emotivlərə qarşı. Həqiqətən çox gözəldirlər. Ben çok səliqəliyəm. Evde dağınıklık olanda mende dəhşətli dərəcədə qıcıqlıq yaradır. Təmiz yeri belə yenidən təmizləməsəm rahatlaşmıram. Necə edə bilərəm sakitləşmək üçün? İndi bilmirəm sizdə pozuntudur yoxsa xarakter bizdə o da olur da bir yana xan. Bəli. Yani bunu temiz yeri yeniden temizlemek Sifəti gibi bir təmiz şey. pozuntu da ola bilər xanımla. Yəni təmizdir. Təmiz yeri yenidən təmizləmək. Epileptoid düzən sevən. Düzən başqa da yəni təmiz olan bir yeri silmək uca tamam başqa bir şeydir. Bu pozuntu da ola bilər. Ben akşamınız xeyir Aybəniz Hanım. Ben fikrimi çatdırmak isteyende hündürden danışıram. Özümden asılı değil ama. Bilmək olmaz da belki paranoyalsız ya steroidsiz ya da epileptoid olabilirsiniz. Ama Yani onu bir tane alamete göre demek olmurdu. Böyle başa düştüm. He, Aybeniz Hanım. neden? Belə Bir yok. alamete göre dəqiq demek olmurdu. Böyle başa düştüm. Çünkü şizoid var ki sizi elə aldada bilər ki epileptoidini göstərə bilər. Aybeniz Hanım, vaxtınız varsa iki sual da götürə bilərik. Burada yazdım. Aha. Her vaxtınız xeyir Aybəniz xanım. Bir sualım var. Ön yargılı olmağıma səbəb nə ola bilər? Nədən irəli gələ bilər ki, mən ön yargılıyam? Ön yargılısınızsa mən bir də məsləhət verim. Bir özünüzə də ön yargılı olun da. Özünüzə qarşı da. Bir siz kənardakılar, mən deyirlər biraz hərdən sərt olan, bir kənardakılar da ön yargılı olmaq çox. Bir öz hərəkətlərinizə ön yargılı olaq. Birinci özünüzə. Ən ilk hər bir şeyi özünüzə edə görün kənardakıların münasibət düzəlir. Ön yargılı bir özünə ol, bu hərəkətinə, davranışına, özünə ol. İnsan
Tanıdıqda insan özünü qəbullananda, bu gözəl şeydir, hər insan özünü qəbullanır. Qəbullanma deyəndə mənfiləri qəbullan. Deməyə utanma. Özün heç olmaz. Kənardakilər gir otağa, səsin qulağın eşitsin. Deyinə, bax, bu mənim pis xasiyyətimdir. Bu mənim mənfilərimdir. Eşit və qəbullan. Salam, axşamınız xeyir. Mən şizoidəm, ancaq bu xarakterdə olmağımı sevmirəm. Necə edim ki, öz xarakterimi dəyişim? Nə var dəyişməyə? Problem deyil. İstəsəz, deyir bu həyatda əsas istəkdir. Və yəni xam, istək olandan sonra inanın, nə yaşın, nə yaşamın, nə yaşadığın şəraitin heç birinin fərqi yoxdur. İnsanda ən güclü istək olanda beyində işləməyə başlayır. Addım da atırsan və hər şey edirsən. Olmayacaq, nail ola bilməyəcəyin bir şey yoxdur. Əsas istək və düzgün istiqamət seçməyin olmalıdır. Seçdin, biləsən. Kiminsə istəyinə yox. Ay mən insta yerim kiminsə istəyinə. Mən bunu edim kiminsə acığına yox. Öz istəyin olanda beyində düz işləyir. Addımın da düz olur. Salam, mən özümdə psixotipimi sevmirəm. Elə eyni sual idi. Aybəniz xanım bunu cavablandırdı. Sonra çox səliqəliyəm, dağınıq olan yeri sevmirəm deyən xanım onu da cavablandırdı. Aybəniz xanım ki, bu bilmək olmaz ki, hansısa psixotiplə əlaqəlidir, yoxsa hansısa pozuntuyla. Yəni təkcə bir əlamətlə də bunu biz diaqnoz qoya bilmərik də. Açar söz olmayacaq. Açar söz yox, sadəcə webinardır, məlumatlanmaq üçün. Aybəniz xanımla əlaqə yaratmaq istəyirəm. Mümkünsə nömrə yazın. Çıxışdan sonra yazacağım. Qrupda paylaşacağım. Narahat olmayın. Aybəniz xanımın söhbətləri insanı çox rahatlaşdırır. Bu dəqiqə çox yüngülüm. Təşəkkür edirəm. Nə gözəl. Neydi? Aybəniz xanımı onun için çok sevirəm de, düzünü deyir. Güzel, Bu Aybəniz xanım. paranoyalığımdan da paranoyalığı seviyor. Düzü düzdür. İntikamı da düzdür. Yani artist değil. Ben çok şahsiyet tiplerini araştırırım onların hayatını. Ama küçük içeride bir hususiyeti var da paranoyalı. Onun gizli sevgisi var. Paranoyalı isteği var da. Onu tapan insan olsa, ona değen olsa o aşırı derecede o insanlar o kadar sevgisini verebilir ki paranoyak. Ben de sadece büyüdüğüm mühit, epileptoid ata, yani steroid karakterinden büyüdüğüme göre onlar çok aşırılar üstüme de yani. Benim o dominant psikotipim indiğinde yüze çıkır. Yani onu bastırılma gidip ben de. Ona göre benim psikotipimi steroid deyirdiler. Ben ama həmişə təkzib edirdim ki, bir yaxşı analiz edin mənim ki, mən steroid deyiləm. Tamamen ben farklı bir insanım. Stroidik bu koyulma bir. Yani bir maska kimi çekilir, el bir perde kimi çekilir insan üstüne ama hareketlerin davranışlarından insan öz karakterini bildirir. Mütləq bildirir. Gizli saxlayabilmirsən. Yani bunu bilen insan, psixotik bilen insan artık o insanın karakter tiplerini bildikten sonra birisi necədir? Yani ki Aha. ailede necə deyir, beş parmak hərdən bir deyirlər ki, eyni atana, eyni uşaqlardır, xarakterlərdir belə. O kadar Aha. güzel kardeşle bacı özelleşir ki, rahatlaşır ki. Yani ki, söz söhbətler var cəmiyyətdə. Şeyh Şamil'e geçen bir sual verirler. Bilmem çekmişim onu, sual çekmemişim. Çekmemişim Şeyh Şamil'e. Deyirlər ki, sen necə oldu ki, belə bir şöhrətə çatdın. Güzel bir söz deyir. Mən Şeyh Şamil'e həqiqətən bir pərəstiş edən bir insanım. Güzel fikirlərinə göre. Deyir, mən birinci ailəmdə hörmət kazandım. İkinci qohum-əqrəba arasında hörmət kazandım. Üçüncü tayfam arasında hörmət kazandım. Sonra tayfalar arasında, son xalqım arasında. Yəni, özünüzü birinci ailənizdə tapın. İnsan öz ailəsini, hər dəfə deyirəm, özünü, sonra ailə üzvlərini, atasını, anasını, psixotipini, xarakterini qəbul etdi, güllük-gülistandı həyatı. Edə bilmədisə, cəmiyyətdə, iş yerində də həmişə narahatlıq olacaq. Dostluqda da, getdiyi evdə də, ailə qurduğu yoldaşla da həmişə nə isə olacaq. Çünki birinci özümüz, doğulduğumuz yer ailə üzvlərimizi qəbul edin. Çox xahiş edirəm. Dəyişdirməyin. Dəyişdirmək istəyirsinizsə birinci özünüzdən başlayın. Dəyişin, onlar da dəyişəcək. Aybəniz xanım, tənbəl uşaqlar hansı psixotip ola bilər? Bilirik ki, bunu yox Tənbəl deyəcəksiniz ki, yəni mən necə bilim bir əlamətlə, amma yenə də bir təxmininizi irəli sürsəz.
Hem Morning böyle in progress. grup geldi Uşak ay ben de yoktu. sana. Ha. Tembel uşaq yoxdur. Tembel valideyn var. Mən həmişə bunu deyirəm. Uşağın üstünə bax, adlandırırıq. Bir özünə bax. Görürsən tembelsin uşaq. Tembel uşaq yoxdur. Biz birisi xoşlayırıq. Kiməsə nə isə deyəndə bir psixologiya da var. Kimin haqqında fikir yürüyəndə özünə ait fikir yürüdürsən. Ola bilsin valideyn Əgər uşağına onda məsələn tembel tərpətmək istəyir, o da heç nə eləmir, ona görə tənbəl adı qoyur. Yəni bu da valideyn tembel necə adı olur? qoyub. Sev bax sevmir sevdir işi. Hə. Məsəl üçün bu sevdir işi. Məsələn dükan bazara əsas valideynlərin bu olur da düşmür aşağı məni bir şey almır, nə almır, nə almır. Mən qızıma sevdirmişəm. Elə rahat Yəqin o o əvvəl bir biraz... zövq al. Aha. Özümüzü yormuruq da Aybəniz xanım. Sadəcə istəyirik ki, bunu deyiriksə belə də olsun. Ama onu Belə də sevdirmək olsun. için özümüzü... Saat da qısalıb. Biz bizim necə hər şeyi bir dənə belə çalmağına nail olmaq istəyirik. Əziyyət çəkmək istəmirik. Həqiqətən. Biz necə o qədər zaman çəkir ki, artıq WhatsApp-da o səsi ikiyə basırıq. Dak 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 səsi qulaq asıq. Sonra yazdı. Ben sənə bunu yazmışdım. Ha, deyirsən, bir də qulaq asırsan, bir tam onda beşə salırsan, biri də salmır sana. Bir sakit sakit qulaq asın. Bu cümlə işlənib görürsən, yox, and içirsən, eşitmir. O da and içir ki, valla bu cümləni sən yazmışsın. Sonra salırsan normala, baxıb görürsən, üzr istəyirəm. Və bu da bizim, yəni bizim həyatımız. Ama biraz əziyyət çəksəz, yəni uşaqların formalaşması. Mən yenə dedim, əziz valideynlərimiz, əgər hipertimdirsə, şizotiksə uşağınız, onun xarakterində necə yönləndirmək lazımdır? Hansı ixtisasda bu gedib formalaşa bilərsə, uşaqlar boş boşuna gedib mən əleyhinəyim elə bir şeylərin. Bizdə bunu deyim, yəni içkim doludur. Bizdə marketdə kassa arxasında duran da diplomludur. Bax budur, fəlakət budur. Sən o uşağının 4 ilini universitetdə biz həyata bir dəfə gəlirik. Boş boşuna get gəl, get gəl 4 ilin. Ya bax gör uşağın hara həvəslidir, nədir? Oxumaq lazımdır, bilik lazımdır. Onu ver o biliki ona, bəlkə onun xoşbəxtliyi o işi. Diplom alır, diplom alır. Ya mağaza deyir, ya diplom evdədir. Ya bizdə bir şey var. Oxuyub oğlan, oxuyub qız. Bununla ölçülür. Tərbiyə də bununla ölçülür. Necə deyim sizə, xarakter də bununla ölçülür. Bu diplom olub bir cehiz olub, bir pasport olub da bizim dünyamızda. Heç bir ölkədə belə bir şey yoxdur. Bir Bir dənə mecburiyet Azərbaycanda da. olur. Mecburiyet olmalıdır. Mütləq. Kimsə işini qursun yox. Ha. Düz son olarak bir sual da götürə yavaş yavaş yekunlaşdıraq. Buyurun. Artık çok yaxşı qəbul eləməyə başlamışam. Empatiya duygularım çok yüksəlir ve həqiqətən çok xoşbəxt eləyir. Artık kimse niyə yazmır ve bu insan niyə belə etdi? Yani bu xanım fikirlərini yazıb, düzdür, bəli. Qəbul eləmək insana çox şey qatır. Bəs kobud insanlar hansı xarakter şey, insan tipidir? Ay, ay, bəniz xanım. Kobud insanlara nə deyək? Epilipsoid. Dediniz de. Ama steroiddə de o katı steroidler olur ha. Katı steroid olur. Əslində, Onda o da var. deyir, quyruğunu tapdalasan üzü çıxacaq söhbəti. Hər insanda bu var, yoxsa ki sırf müəyyən xarakterlər belədir. De, var. Epileptoid mesela dözür. Epileptoid dözer dözer vulkan adlandırılan o gizli epileptoidleri. Bax, məsəl üçün münasibətdə belə bir söz deyirlər. Ay, filan kəs heç elə deyildi. Onu özündən çıxartdılar, o çıxdı özündən. Yox, efektoid dözəcək, dözəcək zamanını, saatini, dəqiqəsini. Elə gözəl səndən hay heyfin. Amma steroid həmin dəqiqə partlayacaq, bomba kimi. Sözünü deyəcək, dözmür. Bir bombadır da steroid. Amma o gizli steroidlər var ha. Hə, onlar da özlərini saxlaya bilərlər. Səndən elə gözəl intiqam alar ki. Karşındakini artık bilirsin rəftarından, adi süfrədə çörək yerken, yemeği yerken neden əsəbləşir? Mesela en çok bir de görürsen ki söz söhbət ne deyir? Sen benim qabağıma yemeği belə koydun yoldaşını deyir, həyat yoldaşı, işten gelmiştim. Sen bunu beni belə karşıladın. Bak evlerde söz söhbət eşidirik de patientlerin. Ben ne edirəm o xoşuna gəlmir, o belə deyir, belə deyir. Ben ne olarım indi bu yemeği belə koydum. Bunun xarakterdir. Ne desem bu insan razı bacarmır da özündən. Bu buna elə bir ki, necə deyim sizə, əsəb gəlir onunla.
Bu hərəkətləri görəndə bir insana əsəb gəlir o insanda. Sosiopatlar ailələrdə ona görə yaranır. Məsələn, epileptoid yoldaşla olsun, şizoid yoldaş, həyat yoldaşı da qadın olsun, depresiv kədər olsun. Bütün gün oturub ağlasın, epileptoid əsəb keçirdi. Steroid kişi lap əsəb keçirdi. Steroid tipini bir də deyim ona ki, kişilərə yaraşdırmıram. Niye çok görün şey hoşlayanlardı diye dikkat merkezinde olmak sevenler. Yok, ondan da yok. Ben pahpasına Aha. danışacağım, işleri göreceğim. Aha. Bunu edeceğim. Bunu edeceğim. Bunu göreceğim. Yani çok şeyler var steroidde. Steroid biraz yaraştırmıyorum. O özü bildikçe, mesela insan bildikçe ki bu hususiyetleri yaşlı. Ay ben sanırım epileptoid dediğiniz şeydi. Yani əsəbləşir. Tez əsəbləşir. Ha. Yoksa ne? Aha tamam. Steroid. Bomba steroiddir. Epileptoid heç ən birisi epileptoid nəyini xoşlayıram? O gözəl intiqam alma hissini. Epileptoid o var. Mən məsələn rəhbər işçiləri də şey eləyirəm. Burada deməyəcəm. Rəhbər işçiləri də analiz eləyirəm. Bir nazirimiz var. Ona bir sual verdilər. Qulaq asırdım xəbərlə. Dedim ay Allah ne bu şizoiddir da. Bu gözəl bir tane cavab verir. Heç şey yox idi. O suala daxilisi yox idi, bir cavab verdi. Jurnalistə dedim, bax, ne olsun. Epizoddur bu, ama onun üstünde çalışır. Çalışır da, böyle böyle mümkün değil. Ve mesela o jurnalist onu kabarttılar, onun cevabını böyle kabarttılar. Üstünde, böyle cevap verip saatler yazdı. Vallahi ondan asıl değil. Yani bunu bildikten sonra ben normal kabul ettim ki bu şizoid. Çünkü etrafımda, kohumda, akrabada var diye şizoid. Hem bilirim ben. Ve normal Ay oturuyorum sürede yanındakiler gıcık olanda değilim. Buyurun. ben... Perviz Bey, el işareti kaldırmışsınız. Sizin de sualınızı götüreyi yekunlaştırır. Buyurun. Siz de epileptoidi onu dediniz. Hem o temsilcadır yani hem o kahramandır. Yani hem seligalidir. Hem de ki dediniz o çok əsəbləşən ya nəsə belə bir söz desən Yok, əsəbləş. Yani onu əsəbləşən ya deməliyiz. nəsə belə bir söz yani hem o tez özündən çıxan nəsə belə bir şey Yok. dedir Steroid. ona Yok. çobu de çobut çobuttu hem de yani onların her biri var onda. He? Yoksa bir tanesi en çok olan. Bir hissəsidir. Yani Bel. ki bu psikotipte olabilir ama onun təlimde artık biz formaya halısını salırıq da bu psikotipler ki esas global hansılar bilinende artık bu psikotipe bu adı koyuruq. Ha, Yani ki çok olanda da yani onlardan ve hansı daha çoktu da yani daha üstündü. təkcə bu üçdən deyil de çox onların Ha. şeyleri var. Məsəl üçün var onlarla münasibət qurduqda onların reaksiyası necə olacaq? Ha. Özlərini necə müdafiə edirlər? Bak bunları öyrəndikdə artıq o psixotipi aydınlaşdırmaq olur. Ha, çok sağ olun, teşekkür ederim. Sağ olun. Sağ Perviz Bey, biz teşekkür olun. edirik sona Sağ kadar izlediğiniz için ve burada olduğunuz için. Yaxdı, belə danışaq da. Aybəniz Hanım qeyd eləmişdi ki, əvvəldən, yəni ödənişsiz webinar verək ki, həm insanlar məlumatlansın, amma bunun da qarşılığında ödənişini də biz paylaşacağıq. Yəni məlumatlı olacaqsınız. Kimlər iştirak eləmək istəsə, Aybəniz Hanımın nömrəsini qeyd eləyəcəm, amma bir paylaşım formasında olacaq, anons şəklində olacaq, qrupda paylanılacaq. Yəni narahat olmayın. Tarixi də, müddəti də, nömrə də. Bütün məlumatları Aybəniz xanımdan ala biləcəksiniz. Aybəniz xanım, çox sağ olun. Sayənizdə yenə deyirəm, hələ sizlə bir neçə dəfə təlimlərdə olmuşam, səhər yeməyində olmuşam. Hər dəfə də sizdən bir məlumat oğurlamışam bu psixotiplərlə əlaqəli. İnşallah ki, təlimində daha çox məlumat, yəni artıq bir insanı gördüyümüz zaman tanımağı öyrənərik. Minnətdaram sizə. Bilirsiniz ki, mənim üçün, indi başqaları üçün bilmirəm, mənim üçün hər dəfə də qeyd edirəm.
Bilgiden daha çok bir insanın o değerli zamanını bize ayırmalıdır. Dikkatli, o zamandı benim için haddinden çok önemlidir. Yani bakın siz ailenizden o zamanı kesirsiniz, evladınızdan kesirsiniz, işinizden, gücünüzden yani buna ayırırsınız. Bu benim için hakikaten de əvəz olunmaz bir şeydi. Minnettarım Aybəniz Hanım, zamanınızı ayırdığınız için. O değerli, kızıldan değerli bilgilerinizi bizimle bölüştüğünüz için, qeyd elədiyiniz kimi, her insan bilgini bölüşmeye açık değil. Değil. Biliriz, eşidirik. Tekrar məlumatları eşidirik. Onsuz da bu məlumatları biz internetten de görürük, başka psixoloqların da çıxışından. Ama əlavə məlumatlar, hiç bilmediğimiz məlumatlar, mən sizden hakikaten etiraf edirəm ki, psixotiplerle bağlı bu kadar məlumata sahip değildim. Yani sadece bir əlamətini bilirdim, ama siz sırf insanı tanımağı öyrədirsiniz. Yani hakikaten minnettarım size bu kadar bilgileri bölüşmeye açık olduğunuz için. Hakikaten burada hoş sözler ünvanınıza yazıldı. Çok sağ olun Aybeniz Hanım. Teşekkür ederim. Ben size de Deniz Akademiyası'na da teşekkür ederim. Yani ben yine deyirəm, insan öz biliyini özünde saxladıqca vallahi həqiqətən ha, həm özü kobudlaşır. Mən öz təcrübəlerimle deyirəm. Həm de ki neye saxlayırsan. Yani sen bunu bilirsənsə bir defa bir təlimde istedim deyim ki bu neçə ildir bu təlimi verirsen bir şagirdini göster ki senin kimi heç olmaz senin yok 70%'in kimi təlim verir. Yani bir mən olun, bir mən bilim. Bu fikir yanlışdır. Çok özür istedim. Onda aliler yazıp keşifleri kitablarda yazmıyor. Bak riyaziyyat elmində, adı bir misal çekeyim. Riyaziyyat elmində biz bildiğimiz misallar, meseleler var da. Ama indi hanımlar, yani beyler, hanımlar işler üstünde. Öyle asan formalarını şagirdlerin qabağına getirirler ki, bu formada öyle. Baxıram özüm, deyirəm, ay Allah, bizde çetinizdir, kızımda baxıram özüm, ben her tarafı maraqlanan adamım. Deyirəm, ay ne kadar şey oldu, kızım, indi mesela belə ilə biz... Ama bizde təlim verenler, çok özür istedim. Elimlerden Nizamiye gitmek için burada, bizim evden. 14 nömrəyə minmə demir. Deyir, get Əhməd deyir, oradan elimlere gel. Ya bunu indi diyeceğim Türk sözüne bunu etmeyin de bunu asan yolu var. Bir de bir şey var çok özür istedim yani aldanmasınız var. Bu slide verirler bir, üç tane cümle bir tane yaxşı şekil. Yani onu bak bayağı da Yeganə xanımına deyim. Dedim ki Yeganə xanım qurban olsun ben düzeltmeyeyim de o böylece. Ya məlumatı yaxşı ver ya da verme. Özünde saxlayırsan saxla özünde. Ya bu kadar aldatma olar mı? Müeyyən büyük məbləğde koyurlar kıymeti. Yani insan da həvəslə gedir ve orada heç nə öyrətmirlər. Çok xahiş edirəm. Mən özümə görə demirəm ha. Yani mən yeganə xanım üzbəüz oturub deyənə yox. Mən özünə də demişəm. Yani kənardan insanlar məni tanıyır. Tanıyanlar da görür yazdı ki, ay ben xanım sözü düz deyəndir. Haqqını verən yeganə psixoloq. Açıq deyəcəm ki, yani təlimlərimizdə yeganə xanımdır. Və mən onun təlimlərinə qatıldıqca baxdım, gördüm ki, haqqını verir. Yani bu insan gəlib vaxtını ayırıb səndən nəsə öyrənmək üçün bunu verin. Verin və rahat olun həqiqətən. O deyir, evrəminə göndərərsən onun geri dönüşü. İnanın, dinimizdə də var. Elə gözəl mükafat gəlir insana ki, həyatına gəlir, öz həyatın düzəlir, ətrafın düzəlir, gözəlləşir. Bir misal var, sonunu bundan bitirəcəm, deyir, ətrafında dörd axmaq varsa, beşinci sənsən. Əgər ətrafımızda dörd savadlı insan olsa, gözəl insanlarla yaratsaq, beşincisi biz olacağıq. Aynen, Yəni aynen. həyat Çok güzel. vallahi bilinmiş şey olacaq, hər şey olacaq, ama insan kazanmaq çətindir. Aynen Ayvelis Ben Hanım. de Her zaman onu qeyd edirəm ki, bu vaxta kadar yadımda kalan en büyük bir şey etrafımdaki o değerli insanlardı. Hakikaten o kadar şadam ki etrafımda bu kadar güzel insanlar var. Bir güzel günde birbirimize hoş söz deyirik, güzel günümüze seviniriz. O sizin bir sözünüz var ya, esas yaxşı gününüzde dostunuzu çağırın ki, görün götürebileceğimi, kabul edebileceğimi sizin güzel gününüzü. öz kolunuzdan keçin, ona qonaqlıq da verin ve elan edin ki mənim bu uğurum var. Görün kim sevinir. O Aynen. dostu. Sənin uğuruna, sənin uğurlu addımlarına sevinen insan sənin dostundur. Yalan bir mesaj yok. Hissedir insan. Sevinir, sevinir. Yok, sevinir. Ay, günümde gelmez. Ama çok adam gelir daha günümde. Uğurunu həqiqətən qaybolansın. Çok çətin bir şeydir bu.
Həqiqətən çətindir. Mən öz həyat təcrübəsində mənim uğurum olan günü neçə insanın üzünü döndüyünü görəndə həqiqətən bilirdim dönəcək, amma insan nə qədər dostu biraz nəmidir ki, yox neçə ilin dostudur belə olmaz. Və inanın ki, bir insanın mənim bir kəlmə yol yoldaşı olarkən başqa bir insan tanımıyorsa mənim çox xoş söz deyib onda qıcıq oyatmağı və demeyeceğim daha hansı psixotipiydi yox. Bilirdim ki, psixotipiddir və baxdım gördüm ki, niyə qıcıqlanırsan? Amma mən sənin uğurunu həmişə sevinmişəm. Ülviye Hanım sesiniz sağladı. Buyurun. İnsanlara Akşamınız xeyir olsun herkesin. rica Ayvənz Hanım sizin de, Yeganə Hanım sizin de akşamınız xeyir olsun. Mən akşamınız çok hakikaten hoş oldum. Mənə güzel təsirat bağışladı bu webinar. Hakikaten çok sağ olun her ikinize. Öz minnettarlığımı bildiririm. Sizin sözünüzde kuvvet dediniz ki örgədirlər ama paxıllıq edirlər. Axıra kimi örgətmirlər. Bəzi psixologlar. Mən bir psixologdan təlim aldım həqiqətən. Yüksək də məbləğ istədi, verdim. Amma sonra araşdırdım ki, internetdə nə yazıb, onları axtarıb, onları deyib mənə. Yəni onun nə terapisini örgətməli, terapiyə ayrı pul dedi örgətmək üçün. Sonra uşaq psixologiyasına tam ayrı bir pul istədi. Baxdım ki, yox, həqiqətən paxıllıq var insanda, yəni tam öyrətmədi. Dediyim kimi internetdə nə var, nə yazılıb, onu oradan tapıb mənə deyirdi. Mən də sonradan aldım ki, ha, bunlar var imiş internetdə. Amma məni yaxşı aldatdı, sağ olsun. olan işte hanım. Yani bütün məlumatlar eynidir. Bak ben de mesela için bildiklerimi eyni sözlerdi. Yani ben özümden çıkartmadım bir şey zorluk budur. Ama biz onun insanlara başa salma yolunu öğretmeliyiz. Ama İzahını. Aybəniz Hanım, sizden kimi etraflı, yani ben birinci sefer ki böyle insan, yani psixi tipler deyək da, yani analizini, hakikaten hiç böyle eşitmek yok, hiç böyle anlayışım yok ki, yani böyle bir şeyler var. Yani o da tanınmış psixologdu da, yakin var, Rusya'da təhsil alıbdı, deyə bilərdi en azından şifahi olarak. Yani hiç bu mövzuda da danışmamıştı. Ben de olur da insanlarda olur. Onlar elə kabul edir. Onlar ben etrafımı kabul edir. Onlar kabul edir. Onlar elə de. Biz Ay bakma ben ki biz İstanbul. böyle. O da çöreği o yoldan kazanır da. Hayır. Yok. Çöreği Hakikaten. kazanır. Yok yok Ama itirir. ayıptı da. İnsan gereği onu öyle yesin ki halallığını da Bir, kazansın. ben bir tane diyelim. Bizim cemiyette Evet. bir var. Bu dəqiqə, bu an milyonu kazanım. Bizim Azərbaycanımızın düşüncə, Azərbaycanlılarımızın düşüncəsində məndən inciməsinlər. İstəyir Evet. iqtisadiyyatı, ticarətdə kurulur, restoran, şirkətində, istirahət zonasında. Mən buna qoyduğumu elə apar ki, və sən o pulu düşünmədən, onu düşünmədikcə, inanırsın elə bir formada yürüyür ki, bu istiqamət, sən biliv edicə. Sənin pulun da artır və sən bilivin üstündə işləyirsən. Mən bir təlimdə oldum, neçə il bundan öncəki lentini göndərdi təlim bizə. Ya indi bugün mənimlə oturub təlim 10 il bundan qabaq nə çəkib cümlə bə cümlə misalları da eyni. Bir başqa misal çək. Bir başqa bir insanın üstündə misal çək. Dedim ki, ya nədən bir balaca mı yenilik atmamışsan, bir addım atmırsan. Bunlara aldanıb para vermək həqiqətən biraz adamı biraz təsir edir. Yəni mən Yeganə xanıma çox minnətdaram. Bizim bir dində var ki, gözəl iş görür. Dini baxımdan da, bir insanlıq baxımdan da ki, pulsuz edir, ödənişsiz edir ki, insan bir balaca olsa maariflənsin. Özü gözəl mütəxəssislər seçir. Hər birinə minnətdaram. Yəni o mütəxəssislərə də minnətdaram. Məlumatlandırırlar. Elə bilirsiniz mən öyrənmirəm, mən də girirəm. Paxıl insanlar hayatta bir şey Orada da bir kazanırlar Aybəniz məlumat. Hanım. İnsan tamam. Hə, itirmək. Narahat olmayın. Heç nə qazanmırlar paxıllar. Siz bilirsiniz necə? Düşünməyin. Mən elə insanlara bilirsiniz necə? Bir məzlum, bir yazılı bir insan kimi baxıram. İnsan gərək həyatda gözəllik görür. Mən güclü bir stresdə dolandım. Güclü bir nəsə de insanlıqda keçədəndə onun yaxşı tərəfini. Gözəl bir söz var dinimizdə. Allah buyurur ki, mən heç bir bütün bəndələrimi sevirəm. Mən bəndəlik etmərəm.
O elə düşünür, mən pisliyə edirəm. Yəni bir hadisə də baş verəndə biz araşdırdıqda adi travma ilə gələn insan oturub danışır. Niyə görə düzəlir o? Çünki ona gözəl baxışla baxır. Başqa bir də o hadisəni yaşayanda artıq aydınlanma gedir onun üçün ki, bu niyə oldu, bu hadisə niyə oldu və buradan bir nəticə çıxardaq. Bizə yaşadılan travmalar yüksək travmalar deyil. Biz həyatımız boyu güclü travmanı 2-3 travma ala bilərik, güclü. Amma xırda travmalar o yığılır yığılır bizdə stres halına yaradır da xırda travmalar. Amma biz onlara baxdıq, kənarda baxıb görürük ki, bu olmasaydı mənim həyatımda bu dönüş olmazdı. Bu addımı mən atmazdım. Deməli o mənə bir dönüş lazım idi. Çünki başqa cür müsəlmanıq da deyəsə qılıncımıza ayılmayacaq. Bu hadisə olmasaydı mən ayılmayacaqdım. Bax Evet, budur. üzür istəyirəm. Buyurun. Vüsal Bey əlini qaldırıb. Bir də Ülviyə xanım, o diri hamam suyundan özünə dost tutmaq söhbəti oldu. Siz logoped işləyirsiniz. Bəli, həm psixoloq, həm loqoped. Mən Zəhmət istədim olmasa bir... mənə yazarsınız da şey bu şəxsidən yaxşı. Yəni Tamam, mənə baş. sonunda çıxış eləməyə loqoped lazım idi. Gördüm burada yazılı. Çox sağ olun. Vüsal Bey buyurun. Sualınız var ya fikriniz var bölüşməyə. Geldiniz. Namaz hayır olsun. Akşamınız Reza. xeyir Vüsal Bey. Sağ olun. Siz Bayağı necəsiniz? teşekkür ederim. Bayağı kaldırdım. Baktım ki dikkat yetirmediniz. Ona göre de dedim hiç olmaz. Ancak mövzuyla bağlı bana bir sual bayağıdan düşündürür. Aha, Ay, buyurun. orada Mutlu. bayağı vurguladınız ki Hı. əsgərlər, əsgəriyyəti səhv etmirəmsə epiktoid tipinə Hamza. aiddirlər. Əsgər, yəni əsil əsgər tipi. Hər əsgərliyə gedən o əsgər tipində deyil axı, yəni əsgər tipində o nizam intizam, qəhrəman ruhlu. Bəli. O mənim sadəcə maraqlandırdı, diqqətimi çəkdi. İndi ola bilər ki, Hı. orada sözdə hardasa bir yanlışlıq olub və yaxud da mən yanlış başa düşmüşəm. Çünki onu bilmək istəyirdim ki, əsgərlərdirsə bu xidmətdən sonra hansı tipə aid olur? Yox, əsgər, əgər əsgər tipinə aiddirsə... Ben yani ki epiliptoid bir əsgər nizam intizamı. Əsgər necə olur? Məsələn, saatda durmaq, düzdür? Ha, Əsgər. Yani əsgər tipi adlandırırlar da onu. anladım, anladım, anladım. Deyil, o əsgər olasan, evde olan da başka bir tip olasan yok. Yani onu tip kimi əsgər adlandırırlar. İntizamı xoşlayan, düzeni xoşlayan. Əsgərin hayatı necə olur? Nizam, intizam, düzen. Bildiniz mi? Bəli. Onda mən yanlış. Bəli, səs qırıq qırıq gəldiyi üçün mən yanlış başa düşmüşəm. Ona Olabilir. görə də təşəkkür edirəm. Sağ olun. Aha, buyurun Vüsal Buyurun. Bey. Aybəniz Hanım qeyd edeyim ki, biraz hərdən səsiniz internetdən dolayı qırıq qırıq gəlirdi. Ona görə bəzən qırıq qırıq eşidə bilirdik sizi. Bir de burada Lalə Hanım səhv eləmirəmsə, bəli, pul qazanmaq haqqında yox, gözəl iş təqdim etmək haqqında düşünsək, pul gələcəyi çox gözəl yanaşmadı. Yəni pulu qazanaq, amma birinci işimizi ortaya qoymağı öyrənək, bacaraq və onu düşünək, yaradıcı enerji işə düşsün, sonra pul gələcək onsuz da. O deyir, sevdiğin işlə məşğul olanda pul gəlir. Düşünsən bir demirəm əlbəttə qazancı lazımdır, amma sırf Evet. pulu düşünürsən ki necə verim bunu verim burada mən pul qazanırım da artıq sən bir robota dönürsən, həm işini sevmirsən, əsas işini sev, işini sevdinsə yolun açıldı. Aha, belə. Aybəniz Hanım, çox yormayaq sizi. O biri təlimə də bir şey qalsın. Bütün məlumatlarınızı almayaq. Yok, İstifadə edin. Çox sağ olun Aybəniz Hanım. Minnətdarım. Səmimi söhbətiniz üçün, xoş enerjiniz üçün. Çox sağ teşekkür. olun. Her şey için. Məlumatlarınız için bol bol məlumatlandırdınız bizi. Öpürəm sizi. İnşallah ödənişli təliminizdə görüşərik. Gecəniz İnşallah. xeyirə qalsın. Özünüzə yaxşı baxın. Belə. Tatlım. Allah sizden teşekkür ederim. Ve yine sonunda da Rabbime şükür ederim ki siz kimi güzel insanlara tanıştırıp ve burada bu insanlara təlim etmeyi mənə nəsip etti. Şükür, elhamdülillah. Minnettarım. Çok sağ olun. Geceniz xeyre kalsın. İnşallah növbəti webinarlarda görüşərik. Ve onu da bir de qeyd edeyim ki 10-30 oktyabrda bizim uşaq psixologiyası forumumuz başlayacak. Orada da görüşərik. Sağ olun. Geceniz xeyre kalsın. Geceniz hayır, sağ olun. Sağ olun, cezası hayırlı kalsın. Sağ olun.
Altyazı